Bugün Azərbaycan Respublikası Prokurorluğunun yaranmasının 98-ci il dönümüdür. Ölkənin hər bölgəsində olduğu kimi Şəki rayon prokurorluğunun əməkdaşları da peşə bayramlarını qeyd ediblər. İlk olaraq prokurorluğun və hüquq mühafizə orqanlarının əməkdaşları Şəki şəhər icra hakimiyyətinin binasının qarşısında Ulu Öndər Heydər Əliyevin abidəsi önünə gül dəstələri qoyaraq öz ehtiramlarını bildiriblər. Daha sonra prokurorluğun binasında tədbirin rəsmi hissəsi keçirilib. İlk olaraq tədbirə Respublikanın baş prokuroru Zakir Qaralovun təbrik məktubunun oxunması ilə start verilib. Daha sonra tədbirdə Azərbaycan Prokurorluğunun keçdiyi inkişaf yolundan əldə olunan nailiyyətlərdən danışılıb.